Terror təşkilatları xüsusən İsveçin NATO-ya üzvlüyü yolunda minalar düzür. Bunu Türkiyənin Xarici İşlər Naziri Mevlut Çavuşoğlu deyib. İsveç bu minaları bilərəkdən tapdayır, istəsə təmizləyir, deyə Türkiyənin Xarici Siyasət İdarəsinin rəhbəri bildirib. Biz razılaşmaların yerini yetirməyənləri mükafatlandıra bilmərik. İsveç üzərinə götürdüyü öhdəlikləri yerini yetirdikdən sonra Ankara məsələsini müzakirə etməyə hazır olacaq. Lakin hazırki vəziyyətdə Türkiyə İsveçin NATO-ya daxil olmasına razılaşa bilməz, deyə nazir əlavə edib.